Salam əziz izləyicilər, sizə faydalı ola biləcək bir video hazırlamağa çalışdım. Nəsə suallarınız olsa, ilk öncə onu deyim ki, yorumlara yazın, suallarınıza mütləq cavab veriləcək, köməkliyi olunacaq. Cənab Prezident İlham Əliyeva və Mehriban xanım Əliyevaya məktub yazmaq barədə video çəkirəm. İnanıram ki, ümid edirəm ki, sizə faydalı olacaq. Prezident də özü də bildirib ki, məktublarınızı yazın, bildirin, şikayətlərinizə, təkliflərinizə baxılacaq. Və mənim sizə ən böyük məsləhətim bir neçə dəfə olub ki, Mehriban xanım Əliyevaya məktub yazılıb və ən qısa zamanda məktuba cavab verilib. Əslində cavab bu cür verilir ki, sizin etdiyiniz problemin növünə görə hansı növ problem yazıb bildirirsiniz, həmin quruma məktub göndərilir, həmin qurum sizin probleminiz barədə maraqlanır, problemi həll etməyə çalışır. Bunu da unutmayın. İnşallah problemləriniz həll olunar. İlk öncə baxaq Mehriban xanım Əliyevaya necə yazmaq olar. Mehriban Əliyeva məktub yazmaq kimi bu cür də yaza bilərsiniz. Gördüyünüz kimi birinci sayta girilir. Sayt mehribanaliyeva.az da yaza bilərsiniz. Saytın özü bu cürdür. İlk öncə onu deyim ki, mən bunu kompüter versiyasına keçirmişəm telefonu. Ondakı buradan keçirirsən, bax, versiya dilə. Baxın, kompüter versiyasına keçirmişəm. Onu vurursunuz, okeyliyiz, mən keçirmişəm deyə keçirtmirəm. Telefon versiyasından kompüter versiyaya keçir. Bax, gördüyünüz kimi burada məktub bölməsində adınızı, soyadınızı, atanızın adını. Burada şəxsiyyət vəsiqəsi fayl əlavə edin. Əvvəlcə çəkdiyiniz şəxsiyyət vəsiqəsinin üzünü burada fayl əlavə edin tıklayaraq qaleriya bölməsində daxil olursunuz və oradan şəxsiyyət vəsiqəsinin şəklini götürüb bura atırsınız. Ölkə olaraq Azərbaycan yazdınız və region olaraq, məsəl üçün, Bakı şəhəri və burada rayon seçərək, hər hansı bir rayonu seçə bilərsiniz, Binəqədi rayonu, Xəzər rayonu, Qaradağ rayonu, Nərmanov, Nizami, Savunçu, məsələn, Yasamal rayonu. Ünvanınızı da dəqiq qeyd edin, çünki məktub ünvanınıza gələcək. Ünvanınızı dəqiq qeyd edin, telefon nömrənizi qeyd edin, emailiniz varsa emailinizi qeyd edin. Deməli, yaşınızı daxil edin, cinsinizi, kişi və qadın, sosial durum barədə məlumatı buradan seçə bilərsiniz. Məsəl üçün, hər hansı qulluqçu, elmi işçi, təhsil işçi, səhiyyə işçi, din xadimi, sahibkar, hərbçi, məsələn, hərbçi də ola bilərsiniz və s. Buradan da probleminizin növü, məsəl üçün, qabul məsələləri, təltif, təqaüd, fəxri adlar məsələləri, vətəndaşlıq və miqrasiya məsələləri ola bilər ki, sizin pasportunuz və yaxud vətəndaşlığınız yoxdur və s. ola bilər. Orada burada qeyd edə bilərsiniz. Və yaxud da digər problemlər haqqında, kənd təsərrüfatı məsələləri, torpaq məsələləri və s. indi sizin buradan nəqliyyat məsələləri, ekologiya və təbii sərvətlər, sosial müdafiə məsələləri, işsiz və s. mənzil məsələləri, hansı məsələlər barədə varsa, şikayət, ərizə və yaxud da kəd təklif edə bilərsiniz. Məsəl üçün, sizin mənziliniz, məsəl üçün, mən keçən dəfə biri belə bir söz dedi ki, bəs ipoteka krediti barədə bir problemim var, şikayət eləyə bilərsiniz. Əgər belə bir məsələniz varsa, yaxud da ərizə yaza bilərsiniz. İndi bu sizin özünüzdən asılıdır. Məktub haqqında da əvvəlcə məsləhət görərdim ki, bir yerdə yazıb, sonra bura kopya eləyərsiniz. Məsəl üçün, deyək ki, hörmətli Mehriban xanım və s. nə istəsiz yaza bilərsiniz. Burada da, deməli, burada gördüyünüz kimi hərflər var. Eyni olduğu kimi hərfləri köçürdürsünüz bura.
yerleştirdikdən sonra əgər bunu görmürsünüzsə, bu hərflər görmürsünüzsə, burada oxşarçı oxşarası var. Həmin oxşarələrini vurub hərfi dəyişə də bilərsiniz. Başqa gördüyünüz kimi dəyişdi. Sonra düzgünlüyün yoxlayın, səhv düz nə varsa yoxlayın. Ulduz olan işarələri dəqiq doldurun və göndər işarəsinə vuraraq məktubu göndərə bilərsiniz. Mehriban xanım Əliyevaya məktub bir həftə və yaxud da 2 həftə ərzində gəlir. Problemləriniz inşallah həll olunar. Cənab Prezident İlham Əliyevaya məktub yazmaqsa, deyək ki, Prezidentə yazaq. Prezidentə məktub yazmaq girdik. Burada birinci səhifəyə girək. Burada gördüyünüz kimi lap aşağı düşürük. Prezidentə məktub yazmaq. Baxın, burada bütün qrafalar adınızı, soyadınızı, atanızın adını ölkə olaraq Azərbaycan regionu seçirsiniz. Hansı regiondur? Bakı şəhəri. Bakı şəhəri olsa, hansı rayon? Qaradağ, Nərmanov rayon və s. Ünvanınızı dəqiq qeyd edirsiniz. Telefonunuzda qeyd edib, e-mailinizdə qeyd edirsiniz. Yaşınızı və sosial durumunuzu. Demək olar ki, eyni bir məsələlərdir. Mehriban xanıma yazmaqla prezidentə yazmaq çox asandır. Və burada müraciət yazarkən 1500 işarədən çox olmamaq şərti ilə məktubunuzu yazırsınız. İşarə, yəni hərflər. Məktubu qısa bir şəkildə yazın. Sonra burada yəni robot yazısı var rusca. Gördüyünüz kimi onu vurduq. Ya OK gəlir və yaxud da ki, müxtəlif tür şəkillər gəlir. Məsəl üçün, yol piyadalarını seçin və s. Onları seçib OK vurandan sonra təsdiq. Sonra da göndər düyməsini vurub göndərə bilərsiniz. Belə çox asan və sadə yolla məktub yazıb istədiyinizə nail ola bilərsiniz. Ümid edirəm ki, sizə faydalı oldu. Nəsə sualınız olsa, qaranlıq məsələ var idi. Qaranlıq məsələ olsa, yorumlara yazın, şərh bölməsinə yazın, suallarınıza cavab verərik. Allaha əmanət olun, müvəffəqiyyətlər.